Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizləri Xırdalan şəhərindən salamlayıram. Xırdalan şəhərində hündür quru bir ərazidə çaş deyilən ərazidə, çaşın yanında belə bir şəxsi tikili həyət evi təklifimiz var. Evdə əvvəllər yaşayış olub, hal-hazırda yaşayış yoxdur. Rahatlıqla həyətinə maşın daxil ola bilər. Gördüyünüz kimi belə bir həyət evidir. Onda nəzərinizə çatdırım ki, ev əşyalı satılır. Evin daxilində olan əşyalar qalacaq. Burda yerləşir dəhliz. Dəhlizdən solda sanitar qovşağıdır. Dəhlizdə üzbə üz yerləşir mətbəx. Gördüyünüz bu əşyalar evin daxilində qalacaq. Burada yerləşir qonaq otağı. Belə bir qonaq otağıdır. Dədim kimi evdə bütün əşyalar qalacaq. İllər öncə evdə yaşayış olmub, hal-hazırda yaşayış yoxdur. Burda yerləşir yataq otağı. Belə bir yataq otağıdır. Yəni yaşayış olmadığı üçün biraz səliqəsizliyi var, ona görə üzrə sayın. Burada da yerləşir balaca bir uşaq otağı. Deməli, burada yerləşdi qonaq otağı, yataq otağı və uşaq otağı. İnternet xətti də kimi evdə çəkilib və sanitar qovşağı. Eh sahibi şəhinəlaqəli olaraq bu evi satışa çıxardı və əvvəllər yaşayış olub, indi yaşayış yoxdur evdə. Əziz izləyicilərimiz, bu evin dəyəri 45.000 manata təklif olunmuşdur. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.